Salam değerli vətənlərim. Öncəliklə hamınızı salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərpudar eləsin. Mən siyasi blogger Qabil Türkoğlu. 5-15 dəqiqə arası burada danışacağım. O maraqlı sesiyasını verəcəm efirə. Daha sonra Xalqın Səsi kanalında geniş yayımlarımız olacaq və zəngləri qəbul edəcəm. Deməli, bu Ruslan Cəlilovun cinayət faktlarının açılması niyə qabili açırsan? Niyə bax bu sən həvəslisən mi belə şeylərə qarışırsan? Mübahisə, ailə, uşaq söydürmək, belə şeylər, belə suallar yaranır da niyə buna baş qoşursan? Birinci iki günlük planımı deyim ki, Avropa xüsusi təşkilatları, dövlət qurumları və Azərbaycan ölkə xaricində olan qeyri-hükumət təşkilatları məndən bu materialları istəyirlər. Açıq deyirəm, məndən bu materialları istəyirlər. Mən də dedim ki, sözün açığı mənə deyilir bu materiallar. Yəni, qarışıq şəkildə bu materialları yazıram. Hər dəfə indi bu kiçik materialdır indi verəcəm efirə. Hər dəfə necə deyərlər, mən onları hər vərəqdən 5 cümlə birləşdirirəm. Çünki məlumatlar qarışıq yazırıq da deyirlər, yazırıq, qarışıq yazırıq. Yəni, məlumatları birləşdirirəm, bu efirdə verirəm. Yəni, onlar məlumatları götürmək istəyirlər, əzizən vətənlərim, dəyərli soydaşlarım, qeyri-hökumət təşkilatı, hansı ki, o Danos yazıları, Danosların məlumat verilir, xarici təşkilatları, xarici miqrasiyanı, devlet organlarının düz Avropa Birliyinə qədər yazıb verirlər də bilirsiniz ki, bu çox böyük proseslər tələb edir. Yəni, mən onların həmi dediyinə görə, həm də çünki birinci, ikinci gün çox böyük proses olmalıdır Ruslan Cəlilovun deportasiyası üçün. Çox böyük proses başlamalıdır. Daha doğrusu, lazım olan sənədlər pusat hazırlanır. Zaten əvvəldən hazır idi. Deməli, mən o vaxtı yadınızdadırsa dedim ki, ilim bilmirəm, neçəsi idi, ya ortası idi, nə dedim. Yanvar ayına qədər bu adam deportasiya olunacaq. Amma polisə verə bilməmişdim. Nəyə görə verə bilməmişdim? Keçən il idi ya, o birisi il idi. Hansı ki, o 2 il bundan qabaqda, orada burada efirərə çıxıb məni söyəndə. Deyəcəksiniz, Qabil, niyə verə bilmədin efirə, polisə ya məhkəməyə? Çünki 4 dənə Almanya devlətinin mənim, Azərbaycan devləti və Almanya devlətinin məhkəməsini udmalıydım. 4 məhkəmənin içində, təsəvvür edin ki, məhkəmə deyəndə elə belə bir şey deyil. Elə məhkəmə olur ki, 5.000, 10.000 euroluq sənət sən tərcümə elətdirirsən. Mənim şəxsən məhkəmənin biri var, ona tərcümə elətdirdiyim sənətlərin bəlkə də minlərlə eurodur. Qədərini heç yadımdan çıxartmışam. Yəni, dəyərli vətənlərim, yəni 4 dənə məhkəmənin içində mən bir də bu sürtük ki, hansısa bir, o vaxtı birisi də Rəfali də var idi, o vaxtı Xoruz da biraz yox, bizi söyürdü. 4 məhkəmənin içində mən başımı başqa məhkəmə ilə qata bilməzdim. Bəli, ona görə mən Ruslan Cəlilovun məhkəməyə verilməsini artıq vaxtım da var, gözəl vaxtım da var. Mən bunu verəcəyəm məhkəməyə. Hələ işlər polis araşdırsın, polis nə lazım deyiləsin, dalınla işlər gedəcək məhkəməyə. Yəni, deyələm vətənlərim, ona görə bu proses 2 il bundan qabaq ləngidi. Bir də sual ortaya çıxa bilər ki, yəni mən, yəqin ki, mən dediyimi çatdırdım da sizə ki, 4 məhkəmənin içində mən bir dənə də bunu, pulum da yox idi ki, o sənət sünət anırı bəri bir video, bir sənədi tərcümə edəndə 50 euro, 100 euro bir kağızın tərcüməsində pul çıxır. Ona görə, yəni o vaxt imkan olmadı. Qaldı bəzi adamlar deyir ki, Qabil, ağrımaz başqın yağı ağırdırsan, sənə lazımdır mı qardaş? Birinci, əzizən vətənlərim, dəyərli soydaşlarım, burada elə materiallar qoyacaq efirə ki, elə göz yaşını tökən atalar, elə analar, elə balalar var ki, onun boğazının çörəyini çəkib, belə loxmasını əlindən alıbdır. Alıbdır elə adamlar. Elə adamları söyübdür. Şəxsən mən deyirəm. Mənim ya, bu adam söyüşü qəbul eləyən adamdır. Bu Ruslan Cəlilov söyüşü qəbul eləyən adamdır. Qəbul eləyən adamdır ki,
Efir açır, efirin 99,9 faizini, söyüşsüz cümle yoxdur da bu adam. Söyüşsüz cümle yox. Ki, əvvəl başqasını, onu, bunu, bu gün də məni. Deyəcək, say qabil. Bəs Qazaxda adam olubdu, onu söyüb pula görə. Hər şeydə pula görə söyüb. Hər şeyi pula görə söyüb. Deməli, adam olub, əzəm vətənlərim, dəyərli soydaşlarım. Həmən adamı söyübdür. Adam özünü asırmış kəndirdən, ağaçdan özünü asırmış. Kəndirdən son anda kəsib adamı indiriblər yerə. Hər kəsə öz arşınından niyə baxır? Bu söyüşü götürməyən adamlar var da. Söyüşü götürməyən adamlar. Mən İlham Əliyevdən, onun trollarından başqa, onun qan içən iri boynuzlu məmurlarından başqa kimi söymüşəm? Kimi söymüşəm də? Bak, bir dənə deyin. Ha, bu, ay qardaş, sizə bir şey deyim. Bax, sual ortaya çıxır. Qabil, niyə görə sən belə qalmaqala özü bulaşdırırsan da belə deyək. Qardaş, biz nə üçün yaşayırıq? Namus üçün yaşayırıq. Namus üçün yaşayırıq. Mən, uşaqlar, mən baxmıram o videolarına. Sadəcə mənə məlumat verirlər də. Bir neçə adam var, məlumat verir. Adam bir videoda 30-40 dəfə, 50 dəfə mənim körpə qızımı zorlamaq, mənim körpə qızıma 50 cürə iftiralar atmaq, nə bilim, hədər, qorxu, ölüm, hər cürə söhüşlər söhür. Mən siyasətçiyəm, başa düşdük. Mən siyasətçiyəm, mən blogerəm. Mənim yoldaşımın nə günahı var burada işdə? Mənim balamın nə günahı var bu işdə? Körpə uşağın nə günahı var bu işdə? Ha? Bu adam məni 2-3 il bundan qabaq söyübdü, balalarıma, körpələrimə ən ağır sözlər deyibdi. Ən ağır sözlər deyibdi. Ən ağır sözlər deyibdi. Sonra da zaman zaman 3 aydan bir, 5 aydan bir kayfı duranda, nəsə qaşım gözüm xoşuna gəlməyəndə yenə balamı, ailəmi söyübdü. Mən bunu bağışlayacaq mı sanırsınız? Bugün gördünüz, vəkilin yanına qaçırdı. Vəkilin yanına qaça-qaça da bir video paylaşıb, balaca uşaqlar mənə atmışdı. Vəkilin yanına qaçırdı. Eyni zamanda bugün qeyri-hökumət təşkilatlarından bilirsiniz də Leyla xanımdan belə, Qənimət bəydən belə, Gürcistandan belə avtomobil. Hər yerdən bir adamın oturum alması üçün rəy verilir. Almanya rəy verilir. Məsələn, mən oturum alanda mənə real partiyası rəy verir, müsbət rəy verir. Mənə müsavat müsbət rəy verir. Mənə nida hərəkatı müsbət rəy verir. O cümlədən xalq cəbhəsi. Söhbət ondan getmir. Nida hərəkatı məni bir qaşıq suda boğmaq istəyən bir partiyadır. Nida hərəkatı məni bir qaşıq suda boğmaq istəyən bir partiyadır. Sadəcə müsavatın da başqanları İlham Əliyevin adamıdır. O da indi başqa mavindən də danışacağım birazdan o bir efirdə. Görün İlhamı necə yalıyır dırnağından başına. Sadəcə imiclərinə zərbə vurmaq istəmirlər. Bütün hallarda Alman devleti de bilir, hamı da bilir ki, Qabil kimdir, neçidir, onun planı nədir, hərəkəti nədir, ilkin planı, sonraki planı, işi, gücü, hər şeyi bilirlər. Bugün Real Partiyası, Qabil üçün Real Partiyası, deysək ki, Qabil üçün Azərbaycan təhlükə yoxdur, Qabil bilir, zaten başqaları mənim üçün yaxşı rəy verəcək, sadəcə öz imicinə zərbə vuracaq. Yəni mən dünən dedim ki, ay Əlin Ağiyev, ay Kamran Əliyev, bax, indi görürsünüz o qoca kişinin səsini yayıldı. O adam psixdir də, 4 dənə uşaq, 5 dənə uşaq acından ölür. O adam psixdir də, ha tərəfə isə başı pozulubdur də o Mir Cəfərin. Qoyub indi körpə uşağı var, balaca bir qızı var. Qoyub ora belədən belə, gör nə deyir, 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 dalını dişləyərəm, deyir, qanlayar, deyir. Nə cür, ağzına verməşlər, ağzına da verməklər, xamp, S hərfindən söhüş ağzından düşmür. Mədəniyyətsiz eşşək. Təsəvvür edirsin. Təsəvvür edirsin. Eşşək belə hərəkət eləməz. Eşşək belə sayğısızlıq göstərməz. Bu adam onu edir. Yəni, bugün geri hökumət təşkilatlarından xəbər aldım ki, Ruslan Cəlilov ora-bura qarmaq atır, dəstək məktubu istəyir. Mən sizə deyəndə ki, bu adam deport olunur. Bu adam deport olunur. Siz mənə deyirsiniz ki, ay qardaş, belə şey olmaz. Bu adam deport olunur. Məndə indi səs yazılar var da, mən çox uzatmayacaqam.
Yəni mən çünki birinci partiya materiallarımı vermək üçün Ruslan Cəlilov barədə bu efirdə, bu kanalda sabah 2, bürsü gün 2 efir açacağım ki, lazım olan təşkilatlar efirdən məlumatları götürsünlər. Bəzi məlumatlar var, Azərbaycandan xahiş ediblər ki, efirə verməkinə. Onu sadəcə ötür güc strukturlarına, harasa ötürsən ötür. Amma Azərbaycanda versən, mən ona pul vermişəm, ondan danışmışam. Ruslanın əlaqəli bir adam kimi mənə də bir xətər toxunar. Mən bu səs yazılarında var, Mehriban xanımla adamıyam, Mehriban səni işə düzəldəcəm, belliyəcəm, eləyəcəm. Özü də efirdə itiraf edir ki, mən işə düzəldirəm adam. Sən kimsən işə düzəldirsən adam? Deməli, sən hakimiyyətlə əlaqəli adamsan. Mən bütün hakimiyyətlə əlaqələrini qoyacağım ortaya. Dövlət təhlükəsizlik xidmətlə əlaqələrini qoyacağım ortaya. Görün, dövlət təhlükəsizlik xidməti dəhşətli kadr sabah hələ yayınlanacaq. Sabah, günorta, axşam dəhşətə gələcəksin. İndi mən səs yazısı qoyacağım buraya efirə. Adam təhdid edir İlqar Hacıyevi. İş adamını, bütün dünyanın tanıdığı iş adamını təhdid edir. 5000 euro deyir verməlisən mənə. Əməliyyata girməliyəm. Yalana bax yalana. Almaniyada bütün əməliyyatlar pulsuzdur. Bütün əməliyyatlar sığınmısansa, sığınmamsan qardaş pulludur. Get pulunu ver ödə. Amma devlətə sığınmısansa sən, hələ siyasi sığınmısansa, hələ oturum aldın almadın fərqi yoxdur. Alman devləti bunu hamısını eləyir. Hələ mənə bir o vəkil var da, söhür deyə. Yaxşı sual ortaya çıxırdı amma. Vəkil var idi, ha, söhürdü, ha, dəyərli həmvətənləri. Vəkil deyəndə millət vəkil nəzərə tutam. Hacı Madər idi, nə idi? Yazmışam da, ondan ayrıca efir açacağım onlardan. Söhür deyək, 2 günün biri bir video söhür. 2 günün biri bir video söhür. Hanı o videolar? Hanı o videolar? Ha? 80 min aldı, videolar getdi eləmi? Əldə elədiyi əmlaklara da gələcək. Narahat olmayın siz. Əldə etdiyi əmlaklara da gələcək. Yaxşı sual ortaya çıxır, əzizən vətənlərim. Bu videonu dünən sizə göstərmişdim də, eləmi? Qazaqlı Soska Günel. Bu videonu sizə dünən göstərmişdim, eləmi? Dünən video açılmırdı, eləmi? Neçə dəfə yoxladıq efirdə açılmırdı. Zatən bunu çoxdandan uşaqlar yoxluyurdu. 500 euronu alandan sonra 5 dənə yüz deyir. Videonu gizliyə qoymuşdu. Mən dünən 2 dəfə gördüm, sahibi tərəfindən gizliyə qoyulub ki, bloklanıb yazılmışdı desin. İndi bana niyə açıbdı qorxusundan? Bana niyə açıbdı? Ha, niyə açıbdı indi? Əlsən vətənlərim. Hani görüm açıbdı, açmışdı. Mən gözümlə gördüm bunu. Açmışdı. Qoyun sizə göstərim, qoyun göstərim. Baxın. Bu, mən gözümlə gördüm dünənləri. Mənə attılar, dedilər videonu açıb. Yo, yenə qoydu. Yenə qoydu. Niyə qoydun gizliyə? Hani sən bunu bir neçə saatlik açmışdın. Niyə qoydun gizliyə? Ha? Ha, niyə qoydun gizliyə? Bu video kullanıcı tərəfindən kaldırıldı. Amma bunu dünən axşam açmışdı. Dünən axşam bilirsiniz də, mənim də söylediği videoları bağlamışdı. Hələ mən dedim, oyda, uşaqlar dedi, mən bilirsiniz də kəsirlər atırlar, prokuratura materialları hazırlayırlar, mənim məhkəm materialları. Dedi, şu efirin axırında sən ailəni təhdid eləmişdi. Yəni polisə məlumat versən, mən vəkilimlə polisə məlumat versən, dünən efirində deyib də, polisə məlumat versən, özü efirin bir ortasında deyib, bir axırında deyibdir. Deyib ki, polisə məlumat versən, mən öz vəkilim salacam ortaya, məni kim verib deyə sənin adresini vəkilim tapacaq və mən sənin gəlb körpələri də öldürəcəyəm. Gör nə deyir, ha, adam, fikir verin, ha. Görürsünüz mən sən vətənə. Yaxşı, sən haqlısansa, heç bir problem yoxdursa, sən düz oğlansansa, xeyr ola polisdən qorxursa. Mən polis görə, mən gündə hər tərəf ətrafım dolu polisdir. Hara gedirəm polis? Ya zaten mən bilirsiniz də, məndə də vəziyyət çətindir eləyiblər. Yəni bu polisdən niyə qorxursan? Biz polis görəndə elə bilə ən əziz adamımızı, yəni bir axranamızı, mühafizəçimizi görürük. Niyə qorxursan yar? Adam çıxıb ortaya belləyir. Adam çıxıb ortaya belləyir. Deyir ki, səs 20 dəfə deyir, ha, qorxusundan ödələ şokdadır, ha, danışanda həmşəki danışığına baxırdız, arada bir mən də baxırdım o vaxtı. İndiki danış, adam şokdadır, ha, mən indi parçalayıb atırlar, mən də atıram tərcüm olunsun videolar. Adam şokdadır, 20 dəfə deyir ki, elə bir papuqay kimi, 20 dəfə belləyir, bax,
deyir ki, yox, o şeydir, təzə proqram var, təzə proqram var. Onu ilə səsi düzəldirlər, mənim səsimə oxşuyur. O, sənin başın xarabdır, yoxsa məni xiyar hesab edirsən, baş xarab hesab edirsən. O proqram elə var idisa, tam səsi oxşadan proqram var idisa, İlham Əliyev DTX gündə 10 dəfə Qabilin səsinə oxşar nələrsə yayımlayardılar. Mənim səsimlə nələrsə deyərdilər və mənim səsim kimi çıxardı. Montaj olur, hə, videonu kəsirlər, şak, şuk, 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 birləşdirirlər, montaj olur. Dəfələrlə məni belə ilər. Qarabağların söylülməsi məsələsində, nə bilim, Bakırların söylülməsi, Naxçıvanların söylülməsi məsələsində, elə bax o günün manat məsələsində məni dəfələrlə ediblər bunu. Mənə qarşı ediblər, videolar kəsirlər, lazım olan sözü. Məsələn, İlham Əliyevə sürtük deyirəm, gətirirlər, onu qoyurlar. Məsələn, Azərbaycan xalqı sözünün danına qoyurlar, belə-belə şeylər eləyirlər. Amma o da hiss olunur, bilinir. Mən federal təhlükəsizlik bürosuna, miqrasiyaya, mən kriminal polisə sənəd göndərirəm. Tezə mən saxta sənəd göndərmişəm. O adamların hamısından danışmışam mən. O adamların hamısından danışmışam, əksəriyyətini efirə verəcəyəm. Sən nə danışırsan, hə? O BBC Türk kanallarında baxırsınız da, Erdoğanın səsini Türklərdə hakerlər gücüdür. Yəni bu internetdən başa çıxanlar. Onlar o proqramdan bəli istifadə ediblər. Nə qədər istifadə eləsələr də, yenə baxan kimi bilir ki, bu saxta, Erdoğanın səsi deyil, saxtadır. Nə qədər istifadə eləsən də bilinir saxtadır. Deyirsən, mən burada federala səndən məlumat verəcəyəm, saxta şey verəcəyəm, ha? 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 Mən deyirəm, Quran-ı Kerim anında olsun, saxta deyil. O saxtadırsa o səs yazıları, mən efirə çıxartdığım nəsə saxtadırsa, mən dünyanın ən namussuz adamıyam. Saxtadır. İndi İlqardan İlqara atdığın səsi qoyacam. İlqara səs atın sana, ha, 5000. İndi onu efirə qoyacam. Saxtadır. İlqara özü deyəcək saxtadır ya yox. Mərhət olma. Axırda İlqarı da qoşacaq efirə. Burada İlqar söhbət deyir, mən 6 dənə burada efir açmalıyam bu cədədən. 6 efir açmalıyam. Orada ən balaca məlumat İlqarınçıdır. Orada nələr var, nələr. Mənə milyon üçün göz yaşı lazım deyil. Mənə əsas o balacaların göz yaşı lazım. İntihar həddinə çatdırıb adam. İnsanları. Biri onun insan. Özü belli, yorumları bağlayıb, biri ki, hamı söhür də. Hamı söhür. Meymuna da o, qəfəsə təzə meymun gətirsəniz o meymun. Mən qulaqları zadı belə meymun, ya əntər meymunu, ya gorilla meymunu gətirsəniz, təzə meymun gələndə də qəfəsə çox adam yığışır ətrafına baxmağa. Amma onu aparıb evində bir gecə o meymunu saxlamaq istəyən varmı? Yox. Adama 5000 və 5500 meymun kim adam baxır? Meymun, meymun. Hər dəfə indi insandır da, deyir görün nə zəvziyir, insanlar var, nə zəvziyir. İnsanlar var, söymək istəyir, yorumları bağlayıb ora. Öz də açıq etiraf edir ki, Qabil sevənlər çıxıb burada hamısı yazacaq. Ona görə yorumları bağlamışam. Haqlı oğlansan, haqqı danışsan, niyə yorum bağlamışsan? 5500-6000 adam baxıb, 130 nəfər bəyənibdir. O da özün kimi əclaflar. Niyə? Niyə etmirsən, ha? Qorxundan niyə qaçırsan vəkilin yanına bugün, ha? QHT-lər, QHT-lərə niyə zəng eləmirsən, ora bura hər yerə qarmaq atırsan ki, saat dəstək məktubu yazsınlar. Kim yazar dəstək məktubu? Kim yazar xalq cəbhəsinə Əli Kərimli söyənə dəstək məktubu? Hələ, Qabili söyən adama kim yazar məktubu? Həmən federal təhlükəsizlik bürosuna material verirəmi, hamısı cinayət materialdır. Xəbəriniz varmı nə qədər adam 3000-dən talihdən əlbir olub adam göndərir? Mən talihdən də danışmışam. Orxanla da danışmışam. Orxan blogger qardaşımız demirək, başqa Orxan deyil. İş adam. Həmə çox adamla danışmışam. 3000-dən adam Avropa insan alverindən məşğuldur Avropada oturub. Adamın mən cinayət qoyacaq, nələr qoyacaq mən? Hələ bəzi şeylərə efirə verəcəm, dəhşətə gələcəksiniz. Efirə vermədiyim nələr verəcəm o tərəfə. Görürsünüz bugün səsinə də, indi söhüş söhür də, ona görə, yəni mən, o da söhüşdən başqa heç nə bilmir. Yəni söhüş söhür ki, mən beləyəm də, mən görürsünüz, sınmıram. Görürsünüz, mən sınmıram. Hələ sən 10-ca gün səbir elə, hələ sorğulara cavab gəlsin, 10-ca gün səbir elə. Polis sorğularına cavab gəlsin, deyəcəm sadə. Sınmıram.
Değerli vətənlərim, mən haqqın yanındayam. Mən haqqın yanındayam. Mən haqqın yanındayam. Yaxşı, bugün deyirləri şey, o səs proqramla yazdı. Vatdan da bir iki nəfər o canlı eləyəndə yazır yəqin ki, çox kimancısı. Hə, səs proqramı, hə, yalan deyənin, hə, yalan deyən ölüsünə lənət ki, o proqramla o poxu yemək olmaz. Cihaz var, cihaza liboy videonu, audio ses yazını. Vuran kimi, ora müdaxil olub bu. Ses timbrleri değişilib bir. Hamısı ortaya çıxır. Ne danışırsınız? Qarabağlılar videosu söylemek var idi. Yadızdadır, mənim elə bir videomu çekmişler. Orada sağ olsun bir tane Azərbaycan hakeri, mənizə köməklədi o mənim həyatı boyu. Bütün o tez istərlə, dalgalarla koydu canlı canlı efirə. Mən də onu verdim efirə. Aparaturayla. Ne danışırsınız siz? Abi, harada kesilip, harada sesle nesem müdahale olubdu. Hamısını koydu efire. Yok, Qabil Federal Təhlükəsizlik Bürosuna şey verecek, sənəd verecek. Qabil bunu deport elətdirmək istəyir. Belə Avropaya ləkədir belə adam. Qabil səxtə səs yazısı verecek de orada. Hem onun hamısından danışmışam, səsini de yazdırmışam hala. Azərbaycanın səfiri yoxdur mu? Səfiri Almanya'nın, Avropa ölkələrinin şey, səfirlərdə xarici kəşfiyyatı yoxdur mu? Səni tanımırlar mı? Sənin nə ağzından çıxdığını bilmirlər mi? Ay qardaş, o 25 min abunə var, ha, 25 min kanal. Elə bilirsin, onun hörmətinə 25 min kanal olub. O vaxt özünü yaxşı aparanda Məhəmməd Mirzəli verib o kanal ona. Mən dünən bilmişəm. Məhəmməd Mirzəli verib o kanal ona. Yoxsa onu kimdir ki ona 25 min abunə ola? Ne danışırsınız siz? Bir dənə kişiliyi, qeyrəti, namusu, şərəfi varsa yorum yerini açsın da danışanda. Görsün nə günə qoyurlar onu. Adama prostu, mən sizə deyirəm də Orxan Sultanovun əlinlə Orxan Sultanov Ramiz Mehdiyevin başqa arvatdan olan oğludur. Mən elə məlumat daxil oldu. Öyle çox etibarlı yerdir. Göndəriblər bura belə adamları. Mehribanı söydürürlər. Bilirsiniz, Ramiz Mehdiyev tərəfi Mehribanı söydürür. Orxan Sultanov da. Mənə də dəfələrlə təşrif olunubdur. Amma təşrif elədikcə mənə Mehribanı söynə lazım. Mən nabarot balanslı siyasətimi qorumuşam. Mehribanı necə söymüşəmsə, İlhamı da elə söymüşəm. Onun nazirini də elə söymüşəm. Yəni adam oturub deyirlər, söy, biraz da sənət göndərəcək, səni tutulacaqsan deyə Azərbaycana göndərməyəcəklər. Söydürdülər Mehribanı, İlhamı. İndi də deyirlər ki, deport olunursan, vəziyyət xarabdır. İndi də adamları o Azərbaycandan adam tutur, Mehribanla irəli, İlhamla irəli, ətrafında birləşin. Belə videolar verir efirlər. Özünün səs yazıları var ya, belə denən. Elə videolar. Deyə mən imişli adamınla danışmamışam. Hər yerdən danışmışam mən bu adamları. Güya o idmançı ilə danışmamışam. Hamısıyla pul alıb. Tozun həkimlərini də tavan otusturub. İl adam deyəcəm ki, DTX reisini tavan otusturub. Elə şeylər qoyacam ortaya. Vay, dəl olacaqsınız. Nə danışırsa adam bir sərvət əldə eləyi var siyasi blogerlikdən onu bunu şantaj eləməkdən. Bir dənə kartı var belə. Azərbaycanda onun yemək ərzaqının da bir hissəsi Azərbaycandan gəlir. O xoşu gələn mürəbbələr zədə oradan gətirir. Adam götürür kart, kim də olursa 50 mat, 100 mat, 200 mat, nə olur olsun. Tap, kartı şeyləyir. Mənim eləyir. Şahla mənim demişdir, deyir, şeydir, sən də pul yığmırsan. Çıxart bir adamı qoy ortaya ki, bir səs yazımı qoy ortaya ki, Qabil deyir, eləcə söhüşdən yox, eləcə neynəsə şantajdan yox, eləcə mənə bu pulu verməli sən sözünü deyib. Mənə bak 5 manat miqdarına sonra pul verməlisən deyib. Bircə dənə elə fakt qoy, mən YouTube'u bağlayıb çıxıb gedirəm. Ora bu da qeyri hökumət təşkilatçıdır axtar, mən bugün hamısı mənimlə əlaqə saxladı. Bütün danos verən bütün təşkilatlar var ki, həqiqi müxalifətdir, saxtadır, nədir öyle o, bilirsin o Avropaya əlaq. Hamısına demişəm ki, Federal Təhlükəsizlik Bürosu bu adama görə mənim qapıma gəldi. Bu adama ən ağır cinayetçi qaldırılır, insan alverindən belə hər şeydən məşğuldur. Qətiyyə,
Qətiyyən bu adama yaxın getmək olar, deyə bak, kim olsa yaxın gedəsi deyil, deyə səndən bir-iki məlumat almaq istəyir. Dedim mən məlumat ayır, ancaq efirim edəcək, baxın, sağ olsun, qardaşlar baxırlar, götürəcək. Yox, mən namusum üçün yaşayıram. Səncə burada Azərbaycandır, mən sən söyləyəsən. Onun arzını cıraram, balasını belə öldürəcəm, nə bilim nə. Nə dəsən, nə təpə gözü atsan, nə Avropada. Gör sənin yelini, quzunu nə tərə çıxardacaqlar, darıxma günə. Darıxma, bir həftə uzağı 10 gün, səbr elə, səbr elə. Dəyələmədələrim, dəyəli soydaşlarım, mən efirə yalan məlumat verirəmsə, görürsünüz, hələ deyəcəyim məlumatın bəzisinin anonsunu vermişəm. Özü etiraf edir, ha, özü etiraf edir. Hə, sən demirsən ki, 200 manat məsələsi, o 200 manat məsələsi var, elə də yüngül üstdən gedir ki, pulunu batırmışdılar, aldım, yaxşı elədim. Sən necə aldın? Pul kimə çatmalı idi, kimə çatdı? Nə oldu? Kimin vasitəsən aldın? O pulun 1200 manatın minli kim almışdı? Ha, bəylərin bacısı, şofirlə, Namiklə. Hamısını qoyacağım ortaya, narahat olma. Qabil ölüb tıxan ki, sən yadından çıxan o pul verdiyin şeylər onu da alacaq. Onlar da sən yada salacaq. Baxın əzəmətələr. Bu səs yazsız, İlqar Hacı bilirsiniz də 5 milyardlıq sərvəti olubdur. Bunlar götünə şalvar alamayan da. Bugün deyir, bəzən dili sürüşüb düz söz deyir. Deyir ki, sən sigaret tapırsan çəkməyə, mən qəlyan çəkirəm. Sən sigaret tapırsan, bir-iki maniyak izləyicim var. Atırlar məylam yerlərini. Sən sigaret çəkir, bəli, deyirdin erməni maliyyələşdirir həməni. Və deyirdin, sən pul gəlir məndən də çox. Mən nə oldu, mən sigaret tapıram, özün deyirsən çəkməyə. Amma sən qəlyan çəksən. Ana yük daşıyan maşını ardan aldın. 80 minə nə inədin? Dönərxananı nətər aldın? Bu yaxından olsa torpaq bilcəkdə alınıb da, qoyma. Onu nətər aldın, ha? Ha? Nə, bu hamısını qoyacaq, düzdür, bunlar təsdiq. Bunun sərvətləri barədə öz dilindən çıxan məlumat var, amma onun təsdiqi yoxdur bizdə. Onu %100% həqiqətdir, ya yalandır, onu deyə bilmərəm. Amma öz ağzından çıxan sözlər var ki, bunu aldım, onu aldım, şəkil var, bu mənim, o mənim, belə şeylər. Özü deyib, indi yalan deyib, özü işitmək üçün deyib, həqiqətən varıdır, onu məlumatım yoxdur. Öz dilindən çıxan. İndi bax, İlqar Hacıyevi tanıyırsınız da, namusu üçün yaşayan adamdır, hələ Azərbaycanda Elçi bəy gəlməmişdən o milyonçuydu Rusiyada, bilirsiniz də. Sıv efirərə, mən İlqar Hacıyevin zat vəkili deyiləm. Bəzilər deyil, İlqardan bir dənə, bir miqdarına nasıl olmayaraq pul almışam söz payıma, mənim var yoxum itin olsun, nəm Senegalının olsun namusum. Almamışam. Alsam deyərəm, almışam. Bir dəfə aksiyamıza köməkli bu aksiyada mən gedəməmişəm. İndi bax, İlqar Hacıyevin adından da deyirəm, ha mən. İlqar Hacıyev nə qədər adam qudurubsa, İlqar Hacıyevə səs atıb, şantaj eləyir. 5000 euro pul istəyir. Verməsən sən söyəcəyəm. İndi bax, mən bu səs yazısı yalandırsa, montajdırsa, indi növbəti efirlərdə də deyəcəm, amma dünənki 5000, o güldü, nədir, nəydi o şeyin, bircə dəqiqə deyim sizə, Mamirənin qızı Günel. Mamirənin qızı Günel. Ola, siz hələ nələr qoyacam efirə, ay da, hələ siz nə bilirsiniz. Mamirənin qızı Günel. O 500 dollar məsələsi, 5-dən 100-dür. O səs yalandırsa, yalandırsa, mənim namusum, bax, o Afrikada bütün o Senegalıların, Afrikalıların altından keçsin. Amma mənim, məni yalan çıxardan adam, əgər mən düz deyirəmsə, sənin başı o gəlsin. Baxın, bax, burada deyirəm, İlqar Hacı, hamızın tanıdığınız namusu üçün, qeyrəti üçün yaşayan İlqar Hacı. Baxın, əzizən vətənlər, mən bunun adamı vəkir, ən balaca material da bundan gəlir, bu qalan İlqardan əlaqə əldir. Sonra Mir Cəfəri söhür, balasını söhür, indi elə materiallar var məndə, Mir Cəfərin əlaqəsi yox. Sadəcə adam söhür də, söhməkdən başqa nə bilir, ancaq söhərək cəmaatdan pul alıb. Tozun xatirə doxdur, ay da, o qanun və nə qəzetidir, İlham Əliyevin qəzeti, İlhamın adı, İlham da deyir ki, mənə pul gəlib çatmır. İlham Əliyev də deyir ki, hani regionlardan pul yığılır da, Heydər fonduna, Paşa Holding. İlham da deyir, mənə niyə pul çatmır? Bədbəxt köpək oğlu İlham Əliyev də, yüz diktator. 5000 kilometr aralda sənin DTX-ın maliyyə xidmət rəisini tavana otuzduran adam, sənin
Aksdavanın QQB reisini tavana oturan adam. Ay bədbəh oğlu bədbəh. Sənin qanun və səsdir. Nə dayı bu qəzetin adı qocurun. Sənin necə deyərlər ailə saytını tavana oturan adam. Bədbəh oğlu bədbəh. Sən nə bilirsən ay İlham Əliyev xidmət nədir? Ay Əclaf İlham Əliyev. Yəni burada qanun və səsdir nədir İlham Əliyevin qəzeti. Ay qəzetin baş redaktorun tavana oturub. Ay qanun və hədəf qəzeti saytının. Əliyevin saytıdır. Aa qardaş adam söküb töküb da bu nətər bu söyüşdən cəmaatı söyəndə pul verilmişlər. Ay bo. Ay mən birinci dəfə yəni belə şey eləmirəm ki, kimisə söyəsən sağ pul verə ki məni söyməkini. Bu adam da belədir də o madərin zadın üstünə düşdü o madər bir də Quba polis rəisi söydü, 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 hər gün söydü, hər gün söydü. Adam bezdi 80 min pul verdi. Tabi bir dənə videosu qalmadı o deputat. İndi ola bilər adını səhv deyirəm. İndi mən şey eləyəcəm. İndi baxın. Bax İlqar Hacıyev adına da söz verirəm. Söz deyirəm. Mən öz adıma da söz deyirəm. Öz adıma da. Bu səs saxtadırsa İlqar Hacıyevdən mən ikimiz də dünyanın ən namussuz adamıyıq. Bu səslər saxtadırsa və bundan qabaq verdiyim səs saxtadırsa dünyanın ən namussuz adamı. Mən etərim, bu hamısı məhkəməyə federala, mən burada oturam, mən federallar izləyim, mən kriminallar, mən Avropa, mən səviyyəm var, çəkim var, hə? Mən durub yalan şey efirə verirəm. Buna bax buna, əzəm vətənlər, səsə baxın. Bugün bu səsdir mi? İlqar Hacıyev barədə. Bu səs saxtadırsa dünyanın ən namussuz adamı mənəm. Buyurun, indi gəlin baxaq. Buydum görüm. Baxın. Bax deyil ama İlqarın da adına deyirəm. İlqar zaten qoşacağım. Bugün vaxtım yoxdur. Sabahda bir sündə açansa sonunda qoşacağım deyəcəm. Düz üydümü, səhv idim. Belə bir kəlmə. Baxın. Bəri başdan deyirəm. Yalandısa bu. Dünyanın ən namussuz adamı mənim. Mən verdiyim metrə nələrsə yalandısa dünyanın ən namussuz adamı mənim. Bu səslərdə saxtalıq varsa yəni. Eşidirsiniz mi? O videolar göstərəcəm sizə. Buyurun, baxın, baxın. Baxın, baxın. İndi deyəcək montajdır. Təzə proqram çıxıbmış. Proqram çıxıbmış. Baxın, ala. Baxın. Mən səndən kömək istəyəndə mənə bloka qoydum. Mənə ayın 22-si mənim əməliyyatımdır. Mənə də bula pətli işiyə vuru. Yətibi, ütibə pomişi zəxətdir. Təbələ mənə заблокировал. И какого хуя мне с тобой еще разговаривать? Ты мне здесь проповеди читаешь. Мне здесь, блядь, святым человеком нанялся, Игар. Запомни, какую хуйню ты страдал. И теперь и об этом говорят вслух, тебе не нравится? Поверь мне, Бог все видит. Бог все видит. А когда я у тебя попросил, чтобы ты мне помог, ты на меня, блядь, блогеров наводишь, чтобы они меня успокоили. Меня никто не может успокоить, поверь мне. И за каждый мы из нас будем платить за свои грехи. Каждый. Кто расплачивается, кто будет платить. Ты что думаешь, ты святым стал, что ли? Библию выучил. Иди отдыхай, Ингар. Это еще лепесточки. Дэлэмэ, бунлан, бу сэс язларынан чок да, кудурмуштун дэрэжэсна ба. Не пис яхшы дейр 50 миллионум бар да, Ильгар Хачи. Иш адамыды да. Sərvətini çox böyük hissəsini əlindən alıb. Çox səs yazıları var. Sadəcə görürsünüz 5000 euro deyir verməlisən deyirsən mən. 5000 euro. Mən müalicəyə girəm, ayın 22-si əməliyyata girməliyəm. 5000 euro. Avropada əməliyyat pulsuzdur. Azollar, qaçqınlar pulsuzdur əməliyyat. 5000 euro deyir əməliyyata girməliyəm, verməlisən. Deyirsən mənə vermədin, mən bloka attın, nə bilim nəyin nədir? Blogerləri məni sakitləşdirmək üçün üstümə saldın. İndi görəcəksən deyir. Sən kimsən? Sən elə bil İlqar Hacıyev Azərbaycanda işləyir. Bu da şeydir, bəylərdir. Tasa 30 durubdur. İndi bu İlqar Hacıyev da, bu iş adamıdır, o qədər sizə narahat eləyir. İndi gözü yaşlı adamlar çıxardacam efirə. Sabah 2 dənə, bürsü gündə 2 dənə, 4 dənə efir açacam 2 gün ərzində. Dəhşətə gələcəksiniz kimləri necə soyubdur. Dəhşətə gələcəksiniz. Hətta Dövlət Təhlükəsizlik Xidmətində olan boşluqları görəcəksiniz. Hər nədirsə, əzəm vətənlərim. Başa düşdüm, İlham Əclafdır, Satqındır, Əlin Ağıyev Əclafdır. Amma Dövlət Təhlükəsizlik Xidmətinin hansısa bir əməkdaşının hələ polkovnik vəzifəsində əməkdaşının
Öz də nömrəsini deyir də efirində. Əməkdaşının Erməniyə, Rusa qardaş deyən, İrana, Farsa, Mollaya qardaş deyən bir adamla bütün görürsə ermənilər yazırdı ancaq onun evinə. Armiyan, Prat, nə bilim, nə ilə ki, hər efirində ermənilər doludur. Yəni, bizim düşmən hesab olunan ölkələr var da, imperiyalar var. Onlara qardaş deyən, Erməniyə qardaş deyən adam devlet təhlükəsizliyi xidmətində əməkdaşınla nə tər danışa bilər, hə? Necə ona pul göndərə bilərlər? Və yaxud necə ona məlumat, necə onunla danışa bilərlər? Dəyərlə mətələm, bu devlətdə çox böyük boşluqdur. Sizin çəkisini bilmirsiniz. Bu, Əli Nağıyev üçün çox böyük, dəhşətli bir hadisədir. İndi mən hələ devlət təhlükəsi xidmətinin Akistafada olan 12 dənə də oğlu, hansı ki Günevdir də deyəsən, Qanun və Həqiqət qəzetinin müxbirinin hüquqşünası. Hələ onun iki oğlu, onun oralar, ay, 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 onun patent verməsi, ərinin patent verməsi. Hamısın, çeklərinlə qoyacam bura, çeklərinlə. Avropada oturub, maşiniklə məşğuldur. Avropada oturub, bu maşinikli deyil, maşinik olaraq alladasan, üzü gülə gül alladasan. Bu adam birbaşa qulduruq da məşğul. Birbaşa qulduruq da məşğul. Ha, o şey mənlə çıxıb, eymişdi o qoca ki, bu nefrindəki söhür deyil, qaracı. O deyir, əməm, nə bilim, hələ deyir, bu banditin adam, banditin biridir. Mənə dedim, Mehriban xanım qohumiyan, çıx hakimiyyət zat tərflə. İlqar Hacıyev də möhkəm söy, söyənməsən qarğış qarğa. Və mən səni işdən çıxardıblar, işə qoyacaq. İndi deyir, bu quldurun biriymiş, əmən deyir, efirlərə baxdım, bu nəymiş, hə, deyir, ahadın çalanıb, əmə, deyir. Pul da göndərmişəm, ətrafından neçə adam da işə düzəlmək üçün buna pul verir, bak ki, işə düzəlmək üçün pul verir. Nə fərasətli adamdır, 5000 kilometr aralda otursan, o çeklər məhələ göndərilir, 30-dur, 40-dur, neçə çek göndərilir. Ha, nətəri bu idmançılarla əlaqəlidir, nətəri bəylərin adı bəylərə çıxışı var bunun, nətəri orada bunun şillə vuranları var Azərbaycanda. Bu devlət hara baxır. Baxın video. Bir adamı tutacaq. 1, 2, 3, 5 efir söyəcək, söyəcək, söyəcək. Sıraz başqa bir adamı salacaq, hansı ilə adamla alıbsa onun nömrəsini, məlumatını hansı adamla alıbsa, söyəcək bir efirdən. Sıraz bu anla göndərəcək, birinci materialı özünü atır. Bu qədər verməlisən. Dalınla, görür ki, vermir, sıraz materialı neyiniyir? Həmən ilə onun nömrəni, bilgini verən adam sırazına qayrı, deyir ki, bu qədər ver videonu seçsin, səndən işi olmasın. O, DTX-nın elə bir adamları bununla işləyir ki, deyəcəyim, dəhşətə gələcəksin. Budur bu devlət. Dəyərli həmvətənim, dəyərli soydaşlarım, sabahsı ən dəhşətli proqramlardan biri olacaq sabah. İki yayım olacaq, yenə sabah. Bürsü gün iki yayım olacaq. Bölüşdürəcəm, ümumi məlumatları mövzuya aid bölüşdürüb verəcəyim efirə. Sən qeyri hükumət təşkilatlara qaç, mədət hum, kimdən sallaşasan, neyin yəsən, nə qayrasan. Polis mənim vejimə döyünəm, mən hərrəmirəm, polisə getməyəm belə, indi özünü ki, bomba oğlan kimi göstərdə, cəvə, qoxmur da, bizə qədər səbir elə, hükumət də o işən arabayla tutur, bura banan ölkəsi Azərbaycan deyil, bura Almaniyadır. Sənə sadəcə olaraq başımın, işimin çox olmağından dolayı və körpə balaları bir də qurban ol Orxanla Süleymana deyirlər, ağrımaz başı ağrıtma. Ona görə mən keçdim. İşim də çox idi, keçdim. İndi olub, bax, Mehriban Əliyeva. Elə qəşək quc-quc eləyəcək. Elə qəşək quc-quc eləyəcək. İndi elə qəşək səhv. Nə tərif? Elvin İsayev də söymüşdü. Niyə deport elədilər? O, bizim Maksud da söymüşdü. Niyə deport elədilər? Ha? Niyə deport elədilər? Neyse, değerli əmvətənlərim, değerli soydaşlarım, bir de ona YouTube qadağası gələcək. Narahat olmayın. Məhkəməni udum, məhkəmədə tələbimin biri nə olacaq? Biri nə olacaq? Heç təzminat ödəyəcək, üzrünü istəyəcək, biri nə olacaq? YouTube qadağası. Birbaşa YouTube'a məhkəmə qərarından gedir. Hansı kanalda çıxsa, fərq eləmir. O adama YouTube izin verməyəcək. YouTube qadağası. Mənim iddiamın tələbimin biri budur. Nəyəsə, sağ olun əziz əmvətənlərim, keçin Haqqın Səsi kanalına, orada geniş danışacaq. Bu mövzudan yox, başqa mövzulardan danışacaq. Çünki cəmaat da şey eləmir. Cəmaata lazımdır, mən Ruslan Cəlilov.
Cəmaata belə avara, axmaq, tərbiyəsiz adam lazımdır mı cəmaata? Cəmaat başqa bilgi almaq istəyir. Bu böyük kanaldır. Ona görə sabah 2 yayım eləyəcəm. Bürsü gün 2 yayım eləyəcəm. Yəni əsas materialı verəcəm həm xaricə, həm QHT-lərə, hər kimə lazımsa kimsə dəstək verər, inciməsin. Yəni mənim bu yayımlarından sonra boyda fark qoyuram. Kim dəstək verə bilər? Ona görə əziz vətənlərim, narazıçılığa bir əsas yoxdur. Sabah da materialımı qoyacağım. Bürsü gün də qoyacağım. Əsas səsini verim, dalını məxfi göndərəcəm. Yenə də ola bilər efirlərə çıxdım. Vəssalam. Bu adam Avropada yaşamamalı. Bu adam Avropaya ləkədir. Sağ olun, salamat qalın. Keçin Haqqın Səsi kanalına. Xalqın Səsi daha doğrusu, üzr istəyirəm. Xalqın Səsi kanalına keçin. Orada 5 dəqiqə görüşürük.